Əslində hələlik Azərbaycan manatının inzibati qaydada tənzimləmə rejimində olduğu artıq heç kimdə şübhə doğurmur. Yəni Mərkəzi Bank da artıq üzər məzənnə terminini işlətmir. Məzənnənin ancaq inzibati yolla tənzimləndiyini etiraf edir. Və hələlik neftin qiymətlərinin kəskin enməsi və bu uzun müddətli qalması baş verməsə, manata qarşı hər hansı bir manatla bağlı hər hansı bir qərar veriləcəyini düşünmürəm. Çünki Azərbaycanda manatın sabitliyi bir iqtisadi kateqoriyadan çıxıb bir siyasi amilə də çevrilir. Yəni bir sabitlik simvolu kimi təqdim olunur. Ona görə də əgər neftin qiyməti təbii ki, uzun müddət aşağı səviyyələrdə qalsa və daha da aşağı düşsə, indikindən də aşağı düşsə, hətta 50 dollarlar civarına aşağılasa və bir müddət qalsa, manata olan baskılar sürətlə artacaq. O zaman hökumətin atacağı addımlar ya neft fondunun ehtiyatlarından, Mərkəzi Bankın ehtiyatlarından xərcləyərək manatın məzənnəsini sabit saxlamaq kimi bir yol tutacaq. Bu da uzun müddətli bir yol deyil. Bir müddət sonra artıq o ehtiyatların da azalmasını, tükənməsini görə bilərik. Necə ki, bir 15-ci, 16-cı ildə Mərkəzi Bankın təqribən 11 milyard dollar vəsaiti xərcləndi məzənnə məsələsinə görə. Ya da ki, yumşaq formada manatın məzənnəsini aşağı çəkməsi qərarı alınacaq və çox kəskin devalvasiyanın olacağını düşünmürəm, çünki Azərbaycan iqtisadiyyatı buna hazır deyil. Amma 10%, 15%-lik təqribən 10-20% belə desək daha doğru olar civarında manatın dəyərdən düşməsi ehtimalı var. Amma bir daha təkrar edirəm, bu gərək neftin qiymətləri uzun müddətli aşağı səviyyələrdə qalsın. Yəni qısa müddət olsa, bir ay, ay yarımdan sonra yenidən qiymətlər yüksəlsə, 60-dan 65-dən yüksək olsa, mənə elə gəlir ki, gələn il ərzində belə bir addım atmaqdan Azərbaycan hökuməti çəkinəcək.